Sabirabad rayon sakini keçmiş arvadının yaşadığı evə hücum edib. Rayon sakini 40 yaşlı Miri Əliyev bildirib ki, gecə saat 00:30 radələrində keçmiş kürəkəni Kürdəmir rayonunun Mehdili kənd sakini Daşqın Mehdiyev sərxoş halda onların yaşadığı evə hücum edib. Evin qarşısında dayanan onlara məxsus mini avtomobilini dəmir linklə yararsız hala salıb. İnsidentin qarşısını almaq istəyən keçmiş qayını Miri Əliyevə və keçmiş həyat yoldaşı 35 yaşlı Günel Mehdiyev Mehdiyeva'ya xəsarət yetirib. Hadisənin görüntüləri müşahidə kamerasına düşüb. Günel Mehdiyeva 13 il evlilikdən sonra 3 il əvvəl həyat yoldaşından ayrılıb. Həmin şəxs polis tərəfindən saxlanılıb.